Olanlar söyleyeyim, size revayet eyleyim. Aç susuz kalan idi, bey nöker zaman idi. Halalca pak adıyla, ana iki evladıyla sakit ömür sürürdü, günlerin ötürürdü. Kadının kalp sirdaşı, yani hayat yoldaşı. Neçe il bundan qabaq oğlu açmamış ayak, deyip vida misrasın, değişmişti dünyasın. Kadın o vaxtdan beri təkcə töküb qan təri, ömür günü çürütmüş, evladlarım böyütmüş. Kim doğulur, kim ölür, fələyi öz işin görür. Ana bir günü hiss edir ki ömrü elden gedir. Bilir ki can üstədir, xəstə son nəfəstədir. Səsləyib evladların, çəkib bir adların. Dil dodağın çeyniyir, son vəsiyyət eyləyir. Baxır oğluna yazıq, deyir böyüksən artıq. Bacında olsun gözün, qulluğunda dur özün. Söyləyib son sözlərin, əbədi yumur gözlərin. Uşaqlar deyib ana, ağlayırlar yana yana. Ahun alə yüksəlir, səs eşidənlər gəlir. Nə baş verib görürlər, diz döyüb hönkürürlər. Göz yaşı möhnəti ilə, müsəlman adəti ilə ahla çəkib adının, bu biçarə qadının. Bastırırlar torpağa, tapşırırlar torpağa. Bu həyatdan doymayan, amma fələk qoymayan, bu dərdli yazıq qadın, kimsəsiz iki evladın taleyi indən belə necə olacaqdır hələ. Biləydi hardan bunu, qoy mən açım mövzunu. Neçə il dalda qaldı, fələk pis günə saldı günahsız yetimləri. Qəlbin incə simləri tab gətirmədi, sındı, çətin pis gün alındı. Başladı acılıq anı, aclıq üzür insanın. Onlar birazca dözdü, artıq hər ikisini üzdü. Bu acılıq, bu səfalət, bir nəfər də səxavət onlara göstərmədi, bir tikə də vermədi. Bacı soruşur naəlac, bugün də qalacaq ac. Qardaşı quruyub qalır, onun ürəyinə xal salır. Deyilən söz biraz da, döz bacı döz biraz da. Ölməmişəm mən hələ, cıvalasan sən belə. Səbrin olsun ağlama, qayıdacağam axşama. Düzəlir oğlan yola, bəlkə də bir iş ola. Yazıq aşır dağ dərə, çatır uzaq bir yerə. Çox düşür əldən cavan, aclıq güc gəlir yaman. Gözünə çökür qaranlıq, yadına düşür bir anlıq anasının vəziyyəti, ölərkən vəsiyyəti. Oğul böyüksən artıq, bacında olsun gözün, qulluğunda dur özün. Nur çəkilir gözündən, huşu gedir özündən. Gözünü açan anda o, dörd tərəf dörd yanda o. Görür 10-15 nəfər, özünə gəlib bir təhər. Soruşur ayandıyam mən, hansı məkandıyam mən. Bu vaxt cavan bir oğlan yaxınlaşıb mehriban. Dedi nə olub söylə bir, bizlərə nəql eylə bir. Yazıq zəif səsi ilə, dərdini özgəsi ilə bölüşdü həm dərd kimi. Dinləyən də mərd kimi, dərdinə şərik oldu, qəmdən gözləri doldu. Elə o da ishar elədi, kimliyin aşkar elədi. Deyir bu evdən uzaq, vardı böyük bağça bax. Bağbanı vardı təkdi, bir nəfər də gərəkdi. Ona eləyərsən kömək, həm qazanarsan çörək. İndisə açsan gedək, bir iki tikə nuş edək. Xahiş edir oğlan böyük, mənim payımı ayrı bük. Tez aparım bacım üçün, mən söz vermişəm bugün. Saxlasın Allah səni, bacım gözləyir mənim. Bəy eləyir etiraz, nuş eləyirlər biraz. Sonra gətirir bağlama, düşməmək üçün axşama. Deyir tez ol yubanma, yol irizdə diyanma.
Ayrılıb o məkandan, yola düzəlir o andan. Axşama çox az qalır, oğlanı çaş-baş salır. Yolların oxşarlığı, enliliyi darlığı, bilmir necə etsin, o hansı yolla geçsin. Axırı bir yol seçir, oğlan o yolla keçir. Qəmli fikirli halda, qoyur yolları dalda. Toplayaraq qüvvətin, əzablarla çox çətin. Qalxır bir dağa sarı, irəliləyir yuxarı. Yarı yola çatmamış, 2-3 addım atmamış. Büdrüyərək ayağı, yuvarlanır aşağı. Daş qayıya dəyə-dəyə, əl atırsa hər nəyə. Çatmır onun köməyinə, düşür dağın ətəyinə. Durmaq üçün cəhd edir, amma özündən gedir. Elə ki günəş nur saçır, oğlan gözlərin açır. Görür artıq səhərdir, bəs onun nədir dərdi? Düşüb dağdaş arasına, baxıb bu an yarasına. Görür batıbdır qana, anlayır handan hana. Nə cür olubdur gecə, yıxılıb o dağdan necə. Bağlama bəs hardadır, bacım axı dardadır. Gözləyir neçə gündür, bəs nə edim mən indi? Seyr eləyir sağ solu, görür ki çörək dolu. Bağlama yaxındadır, bir daşın yanındadır. Artır inamı özünə, sevinc nur saçır üzünə. İstəyir ki götürsün, bacısına tez yetirsin. O qalxa bilmir nə də, çün alıb ağır zədə. Yaxınlaşıb bir qədər, bağlamanı bir təhər. Əl uzadıb qaldırır, inildiyir, qışqırır. Əzablı sancılardan, dəhşətli ağrılardan. Çox gedir sürünə-sürünə, rast gələ bəlkə birinə. Çatanda yolu qırağına, araba çıxır qabağına. Əl eyləyib səsləyir, kömək imdad istəyir. Bu arabadan müxtəsər, düşür 2-3 nəfər. Oğlanı dindirirlər, arabaya mindirirlər. Ötüb xeyli yaylağı, nəhayət axşam çağı. Gəlir çatır obasına, daxil olur komasına. Görür bacısı bərk yatıb, sürünə-sürünə əl atıb. Bacısının əlin tutur, deyir bacım bax budur. Mən gətirmişəm çörək, yatma ayıl bir görək. Şükür eləyək Allaha, işdə tapmışam daha. Bir daha ac qalmarıq, yadlara alçalmarıq. Bacısını silkəliyir o, ayılmır nə eləyir o. Yalvararaq acı-acı, deyir oyan dur bacı. Bacını oyatmır bu səs, gəlib getmir nəfəs. Hönkür-hönkür ağlayır, bacısını qucaqlayır. Ayrılığın təkliyim, dərk edir gerçəkliyin. Qəmlə açıb səhəri, bütün dərdi kədəri. Yazıq atıb bir yana, yollanır qəbristana. Cilovlayıb səbrini, qazır bacı qəbrini. Bütün dərdi sərilə, bacısını əllərilə dəfn eləyir torpağa. Çətindir dözmək dağa, gözündə qurudub yaşı. Əzablarla qardaşı, hər nə bacardı etdi. Bacısı görmədi getdi, hamını torpaq udur. Yeganə arzum budur, bacıya qarşı məhəbbət, etibar və sədaqət. Bax belə ancaq olsun, dinləyənlər sağ olsun.